bu ilin Mart ayında keçirilen 22 yaşında idmançılar arasında Avropa Çempiyonatının qalibi. Son illərdə Azərbaycan boksunun ən istedadlı nümayəndələri arasında göstərilən Nicat Hüseynov Baku TV-nin qonağı olub. Xorvatiyadakı turnirdə qələbəsini 44 günlük vətən müharibəsinin şəhidlərinə həsr edən gənc boksçu qazandığı nailiyyətlər, gələcək planları və qarşıdakı yarışlara hazırlığı barədə danışıb. Boksla 9 yaşımdan məşğulam. Evdə babam da məşğul olub, qardaşım da məşğul olurdu. Bir dəfə oldu ki, getdim qardaşımın azala. Orada əlciyə geyindim, başladım vuruşmağa da uşaq 9 yaşım var. Ondan sonra müəllim dedi ki, gəlsin yanıma bir qara qalır. Dedi, gəlsin, o gəlsin, bu gəlsin, elə başladıq. Yadımda da ilk qırağı turnirim Dağıstandaydı. Dağıstanda, orada çempion oldum. İlk hərbi qırağı yarışa çıxmışdım da, Azərbaycandan qırağı çıxmışdım. Onda 14 yaşım var idi. Onu da çox sevinmişdim. Dəfələr turnirlərin qalibi oldum. 2017-də Azərbaycan çempionu oldum. 2018-də təzən Azərbaycan çempionu oldum. Avropa çempionatında iştirak etdim. 2018-də başa çox yarış utdum. Ukraynada bir ay zbor oldu, daha yarış oldu, çox güclü yarışdı. Unutdum. Heydəliyev kubokuna, Prezident kubokunu unutdum. Avropa çempionatında ama talihsizliyi oldu. Ukraynada utduğum uşağı gəldim hələ bir Avropada ucudum. 19-22 Avropa zboru çox belə yaxşı idi. Yarış başladı, mən bir həftə sonra döyüşlərə başladım da, çıxış edim. Biraz məndə besimdə bir problem getdi. Birinci döyüş İrlandiya boksçusuydu. Çox belə əziyyət çəkmədim döyüşəndə, rahat keçdim. Səhərsi günündə Türkiyə boksçusunu vuruşurdum. Türkiyə boksçusuyla 3 dəfə vuruşmuşam. Bir Heydəliyev kubokun finalında döyüşə çıxmayıb, atqaz gedib qələbəmə almışam. Bir də Avropa çempionatında birinci döyüş udmuşam. Finalda da Gürcüstan. Gürcüstanlı rəqibim özü Avropa çempionu olmuşdu. Gürcüstan ilə çox əziyyət çəkmədim. Belə rahat utdum o. Qəşəng adaptasiya olmuşdum döyüşə zada, hər şey ücret. Fikirləşmişdim, eləmişdim, rahat çıxmışdım. Nicat, qarşıdakı turnirlərdə boks millimizin yeni qələbələr qazanacağına inandığını bildirib. Oktyabr ayında Respublika çempionatıdır, 17-sində, 20-sində deyilir. Sonra 19-22 Avropa var, Mart aylarında olmalıdır. Vuzroslu Dünya çempionatı var, Özbəkistanda olmalıdır. Komandamız bizim bu 1 il ərzində, 2 il ərzində çox güclü gedib. Dünya çempionatının böyüklər arasında 3 medal, U22-lərdə 4 medal, 7 nəfər gedmişdik 4 medal. Komandamız əladır, 57 kilo var Ümid Rüstəmov. Hal-hazırda o da Amerikadadır, hazırlaşır. Potensiallı idmançıdır, inşallah onunla qələbələr gözləyirəm. Sonra Məhəmməd Abdullayev var, axırıncı böyüklər arasında dünya çempionatında 3-ə çıxdı. Alfonso var, böyüklər arasında dünya çempionu da olimpiyada 3-ə çıxdı. Uşaq var, maşallah hamısı nəticə verəcək inşallah. Mən öz milli komandama inanıram. İnşallah ki 2024-də mən və dostlarım hazırlaşacaq, çempion olacaq. İnşallah ki o çempionluq hissini komanda yoldaşlarımla 2024-də yaşamaq istəyirəm. Daha əvvəl də dünya və Avropa birinciliklərində mükafatlar qazanan, Azərbaycan çempionu adına yiyələnən gənc boksçumuza uğurlar və yeni qələbələr arzulayırıq.